Yeni Azərbaycan Partiyası 21 noyabr 1992-ci il tarixində ümummilli lider Heydər Əliyev tərəfindən yaradılıb. Yeni Azərbaycan Partiyası yarandığı gündən etibarən Azərbaycan Respublikasının iqtisadi, siyasi, humanitar və mədəni həyatında mühüm rol oynayıb. Biz isə bu il artıq Yeni Azərbaycan Partiyasının 30 illiyini qeyd edirik. İndi isə Səs TV olaraq partiyanın fəaliyyəti barədə şəhər sakinlərinin fikirlərini öyrənmək məqsədi ilə onlara yaxınlaşacağıq. 21 noyabrda Yeni Azərbaycan Partiyasının 30 illiyini biz qeyd edəcəyik. Ümumiyyətlə bu partiya barədə nələr danışa bilərsiniz, nələr deyə bilərsiniz? Lap yaxşı. Mən də partiyanın üzvüyəm. Azərbaycan Partiyasının üzvüyəm, bəli. Mən razıyam, yəni prezidentimizdən də çox razıyam. Deyə bilərəm ki, o ağlayaram indi. Mən onun niskini vurğunuydum. Həyatda mən tək o prezidenti sevmişəm. Nə deyim onun haqqında? Onun haqqında çox söz deyə bilərəm. Çünki mən onu çox sevirdim. Açıq deyim sənə. İsa Cəfərov. Buyurun. Yeni Azərbaycan Partiyası dediyiniz kimi o vaxt təsis olunub. Yəni özünün proqramı, məramnaməsi və s. Yəni ölkənin inkişafı üçün gələcək perspektivdə yəni müəyyən təsir göstərmək üçün müəyyən rol, yəni kifayət qədər rol olmuşdu. Mərhum prezident Heydər Əliyev də bu partiyanın sədri kimi partiyanın daha sürətlə inkişaf eləməsinə, daha yaxşı, necə deyirlər, daha fəal tərəfdarlar, üzvlər cəlb eləməyə xidmət eləmişdi. İndi də cəmiyyətimizdə, ölkəmizdə kifayət qədər rolu var və uğurlar arzulayıram. Qaradağ rayonunun sakini Namət Umud. Mən uğurlar arzulayıram, 30 ilin münasibəti ilə Allah təbrik edirəm. Can sağlığı, uzun ömür, yeni nailiyyətlər arzulayıram. Məndə partiyanın fəaliyyəti barədə nələr deyə bilərsiniz? Partiyanın fəaliyyəti göz qabağındadır da. Gördüyü işlər hamısı göz qabağındadır. Razıyıq. Hacıyev İlqar Muxtaroğlu, Sokar əməkdaşı. Hər şeyə görə sağ olsunlar. Dövlətimizə qayğı elədiklərinə görə, insanların rifahını yaxşı elədiklərinə görə, apardıqları xarici, daxili siyasətə görə, hər şeyə görə. Namiq dadım, nə deyə bilərəm, xoş günlər arzulayıram. Uzun ömürlü olsun, daimə biz də onun üzvüyük. Tahir Cəfərov, köhnə fotoqraflardan biriyəm. Mən Heydər Əliyevin fotoqrafı da işləmişəm. Yeni Azərbaycan Partiyasına mən müvəffəqiyyətlər arzulayıram. Məhmədova Nigar. 92-ci ildən yaranıb, təbrik eləyə bilərəm, yəni uğurları bol olsun. Mən Sadiq Səmədzadə, Yeni Azərbaycan Partiyasının Azərbaycanda göstərdiyi fəaliyyətdə çox uğurlu alınıb və inşallah belə davam edər. İlk növbədə Yeni Azərbaycan Partiyasının yaranma müddəti ilə təbrik edirəm bütün partiya üzvlərini. Bu partiyanın böyük tarixi var və bu partiyanı mən Ulu Öndər Heydər Əliyev ilə əlaqələndirirəm. Onun çox böyük zəhməti olub partiyanın yaranmağında və Azərbaycanın bugünkü rifah halında partiyanın böyük uğurları olub. Təbrik edirəm. Mən indi pensioner babayam. Partiya öz işini görüb, yəqin ki, əgər biz bu lider partiya ilə bu 44 günlük müharibəni qazanmışıqsa, deməli partiyaya məqbul qiymət vermək olar. Arif Mədətovam, dramaturq, Azərbaycan Milli Mədəniyyət Mərkəzinin sədri. Yəni bu partiya Azərbaycanın rəmzidir də, təmiz yaranıb, ulu öndərimiz tərəfindən yaranıb. Bu partiyanın artıq aparıcı partiya hesab olunur da, bizim xalqımızın nətədir, ağsaqqal partiyasıdır. Mən türk vətəndaşıyım, amma hər zaman bu gözəl politikaları bəyəniyoruz. 25 yıldır burada yaşıyoruz. Şükürler olsun. Her şey güzel. Güvenlik güzel. Bu dünyamızda şu anda en önemli şey vatandaşların güvenliği. Hükümet çok güzel çalışıyor. Memnun musunuz? Her şey güzel. Teşekkür ederiz Cumhurbaşkanımıza. İlham Aliyev. Ahmedov Samir Firidinoğlu. Özüm həkiməm. Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bu yaxınlarda bizim
iclasımız oldu bu barədə. Yeni partiyanın yaradılması barəsində fikirlər səsləndi, çıxışlar oldu. Partiyanın fəaliyyətini yüksək qiymətləndirdiyim üçün həmin partiyanın üzvüyəm. Tam səmimi deyirəm. Azərbaycan partiyası Azərbaycan xalqının həyatında böyük rol oynayır. Belə ki, ümummilli lider Heydər Əliyevin o vaxt Naxçıvandan başlayaraq fəaliyyətinin Yeni Azərbaycan partiyasında biz aydın gördük və onu hörmətli cənab prezident İlham Əliyev də davam elətdirdi. Bəli, Səs TV-nin dəyərli tamaşaçıları, biz bugün sizlərlə şəhər sakinlərinin partiya barədə fikirlərini öyrəndik. Sağ olun, salamat qalın.